Bizim çok üçün güzeldi. Də maraqlıdır. Bizim toy üçün çox maraqlıdır. Toy ayağında tənənələrimizi siz burada göstərin. Bəli, növbəti iştirakçımızı istəyirəm dəvət edeyim. O da bizim Cəlləbadımızı təmsil edici. Şahmuradov Talih, gəlin alqışlayaq dostlar Talih. Hoş gəlib Talih, buyur qardaş. Gəl. Həyəcanın keçdi. Bəli, bəli. Buyur, salamla günən buradan bütün Cəlləbadlıları. Çox sağ olun, mən də bütün həmkarlarımı salamlayıram. Hər birini uğurlar arzu edirəm. Dəyərli müsiflərimizi salamlayıram. Allah hamısını var eləsin. Toliq bəy, çox sağ olun, bu gözəl layihəni bizlər üçün yaradmışsınız. Biz də yararlandıq inşallah və bütün Azərbaycanımızı, ekran qarşısında bizi izləyən tamaşaçılarımızı salamlayıram. O cümlədən doğulu boya başa çatdığım Cəlləbadımızı üstünə salamlayıram. Cənub elə var olsun. Meydan sənə. Piyalələr ey rəftədir Hər bir bir tərəftədir Görməmişəm bir əftədir Yar bizə qona Baxcama var, niyə gəlmir? Deyilər Aman, aman Deyilər Xoş günüm var, niyə gəlmir? Könlüm kesmişləri anar ya deyilər ay əman Könlüm kesmişler yanar ya deyler Bir vüsal eşk eyle mi feryad eyle Könlüm kesmişler yanar ya deyler Bir vüsal eşk eyle mi feryad eyle Kimi Kimi nişan koyar kimi ya deyler Bəs öləm üstümə yar niyə gəlmir Yazılmadı mərhəmət eyləyim Ay bəxtim yazılmadı mərhəmət eyləyim Gəh qəmdən uyum
həsrət eyləy. Bəxtim yazılmadı mərhəmət ilə, gah qəmdən uydum ya həsrət ilə balam. Şərait bu yazıq qismət ilə, şərait bu yazı qismət ilə, gən dünya başıma qanıya gəlirəm. Aman, aman, aman aydan dibi, nadəy sənlə istəyirdi, nələr itirdi, qorxma kül olmaqdan. İki dəqiqəsindən girmişik, üzürlü hesab elə. Mən bura girəndə elə bilib ki, Türk'ün məsələ mahnını qutarmaq lazım. Qarışın, mən bura girməyim ki, siz bu bongu eşitməyən üçün diyanmayın. Sən də ki, bir dəqiqə yarım oxudun, birinci gün sənə az vaxt verər, yoxma. Yox, zarafat edirəm, doğrudan çox ürəklə oxudun. Çox sağ ol. Allah can sağlığı versin sənə. Sağ ol, çox sağ ol. Allah inşallah. Gülüstan xanım, biz gələn həftə üçün, bax, gələn həftə 21 iştirakçı ilk bir saatdə çıxış edəcək. Biz onlara, indi bu günləri Manaf bəy yoxdur burada, biz onlara buradan birinci gün üçün hansı ev tapşırığı verməliyik, sahib müəllim? Ki, misal üçün, o birinci hissədə çıxış elədiyi 5 dəqiqədə hansı janrda mahnılar oxumalıdırlar? Çünki bu onların həll edicidir. Çünki birinci gün bir nəfər bu yarışdan gedəcək.